Bugün İslam dininin ən müqəddəs bayramlarından biri hesab olunan Qurban Bayramının ilk günü qeyd olunur. Bu münasibətlə inanclı şəxslər qoyun, qoç, keçi, dəvə, inək kimi heyvanları kəsirlər. Qeyd eləmək istəyirəm ki, bu ilki Qurban Bayramında ölkə ərazisində 138 heyvanların satışını və kəsimini həyata keçirən məntəqələr yaradılıb ki, vətəndaşlar bu məntəqələrdə həm heyvanları, istədikləri heyvanları ala, həm də bütün gigiyenik normalara riayət edilməklə kəsirə bilərlər. Agentliyimizin müfettişleri eyni zamanda regional bölmenin əməkdaşlarıyla birlikdə güclendirilmiş iş rejimində həmin kəsim və satış prosesindən nəzarət həyata keçirilməkdədir. Onu bildirim ki, bugünləri bizim olduğumuzda bu kəsim və satış məntəqəsi həmin 138 məntəqədən biridir və vətəndaşlar yaxınlaşıb eyni zamanda agentliyin rəsmi saytına daxil olaraq özlərinin ən yaxın kəsim və satış məntəqəsinin ünvanını əldə edib, yaxınlaşıb belə deyək, rahat şəkildə, təhlükəsiz şəkildə öz qurbanlıq heyvanlarını kəsdirə və yaxud da ala bilərlər. Bu kəsim müəssisəsində heyvanlar kəsimi aparılmadan qabaq ilk ölkə baytarlıq nəzarətindən keçirilir və sanitar norma qaydaları riayət edildikdən sonra kəsilərək istehlakçılara təqdim edilir. Hər bir heyvan kəsimə gətirilməzdən öncə baytarlıq həkimi nəzarəti altında klinik müayinədən keçirilərək termometriyası aparıldıqdan sonra kəsimə göndərilir. Kəsimdən sonra heyvanların daxili orqanlarına baxış keçirilir. Hal-hansı bir şübhə yarandığı təqdirdə nümunələr götürülərək müayinəsi aparılır. Kəsim prosesi dini İslamın qaydaya uyğun olaraq kəsilir. Həkim sertifikatla tam təmin olunmuşdur. Mallar öz yerli mallarımızdır. Qiymətlərə gələndə isə iri boynuzlu 6 manat 50 qəpiyədir. Xırda boynuzlu 8 manat və 8 manat 50 qəpiyə arasında kəsilir. Digər alıcıların kəsimdə iştirak etməsi heç bir problem yoxdur. Yəni bunu əslində qiymət belə baxmazlar da, qurbanlıq elədir ki, yani, malı aldığın qardaşı, mən çəkiyə baxmadım fikir verdim, yani, pulu dedilər, verdim. Yani. Əsas odur ki, kimin imkanı varsa kəsməlidir, almalıdır. Bu İslam da, yani, İslam da onu tələb eləyir. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, kimin imkanı varsa, deməli, qurbanlıq kəsmirsə, bizim namazgaha yaxınlaşmasın. Ona görə imkanı olanlar mütləq mənim fikrimcə kəsməlidirlər və onu bir hissəsini yeyə də bilərlər, bir hissəsini paylaya da bilərlər, qohum, ağrabıya, yani, belə qonşuya, yani, belə. Namazın bayramımızı bir de təbrik edirəm yani.